Ermənistan təkcə Cenevrə Konvensiyasının tələblərini deyil, həm də bütün humanizm prinsiplərini pozur. Bu insanlıqdan kənar hərəkətdir. Bu barədə Azvin Azad Pakistan İdarəsinin Kəşfiyyat Xidmətinin keçmiş direktoru General-Leytenant Cavid Əşrafqazi ermənilərin Gəncəyə raket hücumu barədə danışarkən deyib. Onun sözlərinə görə Azərbaycan hücuma keçməli və bütün ərazilərini azad etməlidir. Bu, ola bilsin ki, beynəlxalq təzyiq altında qurulacaq atəşkəsdən əvvəl edilməlidir. Ermənistan beynəlxalq hüquqa görə işğal etdiyi Azərbaycan torpaqlarından çıxmalıdır. Pakistan bu məsələdə Azərbaycanı tam dəstəkləyir və hər zaman Azərbaycan xalqının yanında olacaq.